Fransanın ölkəmizə qarşı qərəzli bəyanatına rəsmi Bakının sərt cavabı var. Təfərrüatlar bir qədər sonra. Axşamınız xeyir olsun, hörmətli izləyicilər. Baku TV efirində günün yekun xəbər buraxılışını izləyirsiniz. Studiyada Yelmar Məmmədidir. Başlayaq anonslardan. Fransanın Azərbaycanın qarşı iddialar səsləndirməyə heç bir mənəvi haqqı yoxdur. Rəsmi Bakıdan Parisə sərt cavab. Paşinyan Azərbaycanın 4 kəndini qaytarır, parlamentdəki gizli görüşün təfərrüatı açıqlandı. Utanmam Allah, klientimə deyim ki, pul bir verir, bax o Allah. Ətin bahalaşmasının səbəbi nədir? İndi isə daha ətraflı. Fransa növbəti dəfə Azərbaycanı hədəf alıb, belə ki, bu ölkənin Avropa və Xarici İşlər Naziri ölkəmizdə güya fikir və mətbuat azadlığının hədəf alındığı barədə bəyanat yayıb. Azərbaycan Xarici İşlər Naziri isə bunu qətiyyətlə rədd edib. Əsassız və qərəzli bəyanatları Azərbaycanın daxili işlərinə müdaxilə kimi qiymətləndirib. Fransanın Avropa və Xarici İşlər Nazirliyinin Azərbaycanda güya fikir və mətbuat azadlığının hədəf alındığı, əsassız həbslər həyata keçirildiyi barədə 8 mart tarixli bəyanatını qətiyyətlə rədd edirik. Bu barədə Xarici İşlər Nazirliyinin bəyanatında deyilib. Bu cür əsassız və qərəzli bəyanatları Azərbaycanın daxili işlərinə, istintaq prosesinə və məhkəmə hakimiyyətinin müstəqilliyinə müdaxilə kimi qiymətləndiririk. İnsan hüquqlarının kobud şəkildə pozulduğu, baş verən ixtişaşlar zamanı aksiyacıların öldürüldüyü, qanunvericilik strukturlarında geniş rüşvətxorluq və korrupsiya hallarının yayıldığı, islamofobiya və müsəlmanlara qarşı hücum hallarının geniş yayıldığı, habelə bir sıra digər insan hüquqları pozuntularına qarşı tədbirlər görməyən Fransanın Azərbaycana qarşı iddialar səsləndirməyə heç bir mənəvi haqqı yoxdur. Azərbaycanda fundamental hüquq və azadlıqlar, eləcə də media azadlığı tam olaraq təmin edilir. Bir daha Azərbaycanın daxili işlərinə qarışmamağı Fransa tərəfindən tələb edirik, bəyanatda deyilir. Bəzi erməni mənbələri iddia edir ki, Ermənistan parlamentinin dünən keçirilən qapalı iclasında Paşinyan Azərbaycana ilkin mərhələdə 4 kəndin qaytarılmasını müzakirə çıxarıb. Raparaq yazır ki, baş nazir mərhələli şəkildə kəndlərin qaytarılmasına başlayıb. O da qeyd edilib ki, bugün 4 kənddən danışılırsa, bunun növbət dəfə sayı arta bilər. Ermənistanın baş naziri Nikol Paşinyan martın 7-sində parlamentdə mətbuata qapalı toplantı keçirib. İclasda hökumət üzvləri, o cümlədən baş nazirin müavinləri Mihail Qriqoryan, Tigran Xaçatryan və Təhlükəsizlik Şurasının katibi Armen Qriqoryan da iştirak edib. Ermənistan mediasının məlumatına görə baş nazir görüşdə Azərbaycana ilkin mərhələdə verilməsi tələb olunan 4 kənd barədə danışıb. Paşinyan söhbətin Bağanı Sayrum, Aşağı Əskipara, Xeyrimli və Qızıl Haclı kəndlərdən getdiyini vurğulayıb. Məqalədə həmçinin qeyd olunub ki, Ermənistan bu kəndləri işğal etdikdən sonra onları Tavuş rayonunun inzibati ərazisi vahidinə daxil edib. Tavuş qubernatoru Ayk Qalumyan da toplantı zamanı Tavuş rayonunun ərazisində Azərbaycanlı kəndlərin olduğunu təsdiqləyib. Hökumət yönlü mənbələrdən Hraparaka bildirilib ki, adı çəkilən 4 kəndin coğrafi mövqeyi onların təslim edilməsinin Ermənistan üçün problem yaratmayacağını deməyə əsas verir. Azərbaycan tərəfi əvvəlcə problemsiz əraziləri tələb edir. Ermənistan cəmiyyəti buna öyrəşdikdən sonra qalan kəndlər də təslim ediləcək. Yəni Paşinyan vaxtaşırı ictimaiyyəti müharibə ilə qorxutmaq mərhələli təhsilin proqramı həyata keçirir deyə məqalədə qeyd edilib. Xatırladaq ki, hazırda Qazax rayonunun Sofulu, Bərxudarlı, Bağanis Ayrım, Qızıl Hacılı, Yuxarı Əskipara, Aşağı Əskipara və Xeyrimli, eləcə də Naxçıvanın Kərki kəndi erməni işğalı altındadır. Ermənistan gündəmə Alma-Ata razılaşmasını atsa da, orada nəzərdə tutulan məqamları qarışıq salır. Məhz həmin sənəddə 90-cı illərdə işğal edilmiş kəndlərin Azərbaycana qaytarılması əksini tapır. Amma İrəvan bundan boyun qaçırır. Ekspertlərin qənaətinə görə hər şeydən əvvəl bölgədə dəhliz məsələsi həll olunmalıdır.
Ermənistanın Xarici İşlər Naziri Ararat Mirzoyan Türkiyənin Anadolu Agentliyinə müsahibəsində Bakı və İrəvan arasında iki məsələdə, sərhədlərin müəyyən edilməsi prinsipləri və regional kommunikasiyaların açılması mövzusunda fikir ayrılıqlarının yaşandığını deyib. Bildirib ki, Ermənistan Azərbaycanla sülh sazişində Almatı bəyannaməsinə istinad edilməsini istəyir. Onun sözlərinə görə demarkasiya prosesi 1991-ci il Almatı bəyannaməsinə əsaslanmalıdır. Üstəlik əlavə edib ki, heç kimin yeni sərhədlər çəkmək səlahiyyəti yoxdur. Əslində isə Ermənistan Almatı bəyannaməsini sülh müqaviləsinə daxil etməklə 1990-cı illərdə işğal edilmiş kəndlərin Azərbaycana qaytarılmasından boyun qaçırmış olur. Lakin İrəvan bu məsələ ilə bağlı Bakıdan müsbət cavab ala bilmir. İndi Ararat Mirzoyan Xarici İşlər Naziri Ermənistan deyir ki, yenidən Almatı bəyanatına qayıdılsın və bununla da sərhədlər müəyyənləşsin və danışıqlar uzun müddət sürməsin. Prinsipcə Azərbaycan tərəfi də, yəni məsələlərin qısa müddətdə həllini istəyir. Sülh sazişi və ya çərçivə sazişi imzalansın, Zəngəzur dəhlizi Azərbaycan vətəndaşları maneəsiz keçid kimi açılsın və 8 kəndimiz geri qaytarsın. Amma 8 kəndlə bağlı da bizim belə deyək, müəyyən güzəş mövqeyimiz də var. Ermənistana bir şans da veririk. Nədir bu şans? Bunu Prezident İlham Əliyev də səsləndir. 8 kənddən 4-ü Azərbaycanın digər rayonlarına bitişidir. Orada erməni də yaşamır və həmin kəndlərin Ermənistan üçün strateji əhəmiyyəti də yox. O kəndləri avtomatik qaytarmalıdır Azərbaycan. Hələ yanvarın 10-da yerli jurnalistlərə müsahibəsində Prezident İlham Əliyev Azərbaycana bitişi qeyri-anklav kəndlərin qeyd şərtsiz Azərbaycana qaytarılmasını, anklav kəndlərin isə ayrıca ekspert qrupu yaradılaraq müzakirə edilməli olduğunu diqqətə çatdırmışdı. Həmçinin Zəngilanla Ordubad arasındakı ərazidə maneəsiz keçidin verilməsini, anklavlara gedən yollarda şərait yaradılmasını, yüklər, vətəndaşlar və avtonəqliyyat vasitələrinin heç bir yoxlamadan keçmədən sərbəst hərəkətinin təmin edilməsini vurğulamışdı. Amma İrəvan hələ də Azərbaycanın əsas hissəsini Naxçıvanla birləşdirən quru əlaqəsini təmin etməyə çalışmır. Əslində dəhliz məsələsi həll olunsa, digər məsələlərin həlli sürətlənəcək. Çərçivə sazişinin imzalanması da sürətlənəcək. Bundan sonra Türkiyədə Ermənistana sərhəd açsa, Ermənistan iki dövlətlə münasibətləri nizamlanacaq. Bu Ermənistanın özünə lazımdır. Çünki Ermənistan da Azərbaycan və Türkiyənin iştirak etdiyi müəyyən layihələrdə iştirak etməsi. Məsələn, Qara dənizin dibi ilə çəkiləcək enerji xəttində Azərbaycan ideya müəllifi olub. Bunda iştirak etmək istəyir. Erməni nazirlərdən biri keçən oktyabr ayında bir fikir səsləndirmiş. İşdir ki, əgər Azərbaycan-Ermənistan münasibətlərini nizamlasa, Azərbaycana qaz almaq istəyirlər. Bütün bu təkliflərə biz baxa bilərik. Amma bunun üçün, bəli, yerdə qalan məsələlər həll olunmalı. Hələ ki, rəsmi İrəvan sərsəm bəyanatlarla gündəmi məşğul edir. Çünki təəssüf ki, havadarlarından asılı olan İrəvanda qərarlar müstəqil verilmir. Azərbaycan tərəfi hər nə qədər birbaşa danışıqlar üçün cəhdlər göstərsə də, qarşı tərəfin cığallığı əldə olunan ən cüzi müsbət dinamikanı da pozur. Paşinyan administrasiyası anlamalıdır ki, əgər onlar sülh gündəliyinə sadiq qalmasalar, Cənubi Qafqazda sabitlik hələ uzun müddət təmin olunmayacaq. Rusiya-Ukrayna müharibəsinin ilk aylarında əsir düşən Azov briqadasının sonradan azad olunan üzvləri arasında hərbi həkimlər də var. Hazırda orduda xidmətlərini davam etdirən həkimlər Baku TV-yə danışıblar. Üzləşdikləri vəziyyətləri şərh edən tibb işçiləri dəhşətli hallardan söz açıblar. Rusiya-Ukrayna müharibəsinin ilk aylarında əsir düşən Azov briqadasının sonradan azad olunan üzvləri arasında hərbi həkim də var. Sergey Qarushin 2022-ci ilin mart, aprel və may aylarında Mariupol şəhərinin Azovstal zavodunun müdafiəsi zamanı həkim kimi hərbçilərin yanında olub, sonda isə digər döyüşçülərlə birgə əsir düşüb. Bir ildən sonra əsirlərin mübadiləsi zamanı azad edilən Qarushin yenidən Azov briqadasında xidmətə başlayıb. 2014-cü ildə Donbasda müharibə başlayanda başa düşdüm ki, tibb təhsilimin köməyi ilə insanlara faydalı ola bilərəm. Hətta əsirlikdə olanda belə biz rusiyalı əsirləri xilas etmişik. Dəfələrlə tibbi yardımlar göstərmişik. Bir hadisədən bəhs edim. Rusiyanın Çelyabinsk şəhərindən olan hərbiçiyə rast gəlmişdik. O yaralı idi. Onun sözlərinə görə kiçik övladı xəstə idi və müalicəsi üçün çoxlu pul lazım idi. Qolu qəlpə ilə zədələnmişdi, yəni qolunu tamamilə itirə bilərdi.
Ancaq əməliyyat yoluyla onun həyatını xilas etdik. Belə yardımlarımız dəfələrlə olub. Bəzən ironiyalı vəziyyətlərlə də üzləşirik. Elə olur ki, NATO-ya, Amerika Birləşmiş Ştatlarına düşmən olan Rusiyanın əskəri əsir düşür və qolunda Amerika Birləşmiş Ştatları istehsalı olan rezin bantla gətirilir. Amerika Birləşmiş Ştatları istehsalı olan həmin rezin bant onu xilas edir. Ən çətini isə hərbiçilərin öz dostlarının cansız bədənini paketlərdə gətirmələridir. Onlar birgə çiyin-çiyinə döyüşdüyümüz, əvvəllər birlikdə xidmət etdiyimiz insanlardır. Bu, mənəvi cəhətdən çox ağırdır. Olga Bratitsiya isə cəbhənin ön xəttində xidmət edən ən gənc Ukraynalı tibb işçisidir. Onun 22 yaşı var və anesteziyologdur. 7 aya yaxındır ki, döyüş bölgəsindəyim. Vaxtında kiməsə kömək edə bilməmək mənəvi cəhətdən çətin olur. Yaralı şəxsə kömək etməyə bəzən gücün çatmır. Adətən bu, ciddi zədələrlə bağlı olur. Bir dəfə döyüş bölgəsinə yaxın olan tibb məntəqəsinə təxminən 19 yaşında gənc oğlanı gətirdilər. Ağır yaralı idi. O özünə gəldi və prinsipcə hər şey qaydasında idi. Yaşamaq istədiyini dedi. Ona nə olduğunu bilmirəm. Bir anda ürəyi dayandı. İndi düşünürük ki, bəlkə də ürəyində hansısa zədə var idi. Bundan başqa, bizə yaralı halda rusiyalı hərbçilər əsir düşür. Onları da xilas edirik. Qeyd eləyək ki, qeyri-rəsmi statistikaya görə müharibə müddətində 100-ə yaxın Ukraynalı hərbi həkim itkin və ya əsir düşüb. 100-dən çox həkim isə həlak olub. Davam edirik. 32 ildən sonra ilk dəfə Laçında toy sədaları eşidilib. Bu toy təkcə ki, gəncin arzularının gerçəkləşməsi kimi deyil, həm də bütün Laçınlara sevinci kimi qeyd edilib. Laçın rayonunda sonuncu toy 1993-cü ildə Zağalçı kəndində çalınmışdı. Bu gün isə 31 ildən sonra ilk dəfə rayonun Zabur kəndində toy sədaları eşidilir. Arzu edirik ki, bu xoş günlər Azərbaycanımızda, Qarabağımızda, Zəngəzurumuzda daim olsun. Bu gözəl gündə balalardan, nəvələrdən görəsiniz. İlk toyumuzdur. İlk toydan sonra gözləyəcək inşallah. İlk sakin biz dünyaya gələcək. Gələmlərim hoş olsun. Bugün burada bu toyu eləyiriksə, bizim şəhidlərimizin hesabına eləyirik. Allah şəhidlərimizə rəhmət eləsin. Onlar qan töküb bu torpaqlar. Allah qazilərimizə can sağlığı versin. Başda da duran bizim prezidentimiz, Zal başkomandanımız. Onların hesabına biz bu torpağa qayıtmışıq. Bir Laçınlı kimi mən öz elimdə, obamda oxumağım, toyda iştirak eləməyim vətənimdə mənim üçün fəxr edici bir gündür. Oradan da qürur hissi keçirdirəm. Ətin qiymətində yenidən artan müşahidə olunur. Hətta söz gedən məhsul o qədər bahalaşıb ki, satıcılar gələn alıcılara onu deməkdən belə utanırlar. Mövcud vəziyyətin səbəbini isə qəssab və iqtisadçılar fərqli-fərqli amillərdə görür. Adam var ayda, bir ayda 300 manat maaş alır, gəlir 7 kürət alır, 150 manat pul verir, para şaqqətən. Ona nə təd olansın? Biz, mən şəxsən 30 ilə yaxında qəssab işləyirəm, mən utanmam Allah klientimə deyəm ki, pul bir verir, bax o Allah. Son zamanlar ətin bahalaşması qəssablar arasında narazılığa səbəb olub. Onlar diri heyvanın alış qiymətinin günü-gündən artmasından şikayətçidirlər. Ətlərin sizə gəliş qiymətində narazılığınız var? Bəli, var. Belə var ki, bazarlar hər gün bazarlardır. Alıverçilər gündə bir qiymət də oynadı, yəni fırırlar aşağı yuxarı. Dünən quzu almışdım 260 manata, 1013 kilo yarım gəlib. 18 manata gəlib üstümüzə düşür. Bizdən məcburduq ki, 50 qəpik 1 manat üstündə qoyub satmağa görə.
Bilirsiniz, rayonda da qınamıram. Ot da bahadır, təsarifat da bahadır. Arpan kilosunu 50 qəpik edilədin, almaq olmur. Kəndçi danışdırsan ki, belədir, deyir ki, qardaş, mən arpan kilosunu 50 qəpik alıram. İnsanların alışında fərq var mı, əvvəlki dönemdən indicə? Bəli, əlbəttə ki var. Əvvəl quzu ətini məsələn satırdıq 15 manata. Günə kəsirdim 20 dənə quzu, 30 dənə quzu satırdım. Amma indi ətin kilosu 19 manatdır ki, günə satsan 6 dənə, 7 dənə heyvan kəssən, 5 dənə heyvan kəssən. Əlbəttə ki fərq var. Camaat qabaq paraşaqqa, nə bir dənə bütöy quzu alırdı, indi 1 kilo, kilo yarım ət güclə alır. 18-ə, 17 manat, 18 manat, 19 manat ətin satışıdır. Bir yetim nə alsın? Ətin baha olmasının müxtəlif amillərlə bağlıdır. Bu sözsüz ki, həm burada vasitəçilərin əti topdan alaraq bazarlardan üzərinə müəyyən əlavə qiymətin qoyulmasıdır. Həmçinin burada nəqliyyat xərcləri və digər xərcləri daxil olmasıdır ki, bu qiymətlərin artmasına təsir edir. Digər tərəfdən ümumiyyətlə ölkəmizdə bilirsiniz ki, ət istehsalının həcmi aşağı düşmüşdür. Qəssablar ətin bahalaşmasının səbəblərindən birinin də bütün rayonlarda diri heyvanların satışı bazarının hər gün təşkil olunması ilə əlaqələndirirlər. Halbuki əvvəlki illərdə heyvan bazarları həftədə yalnız bir gün təşkil olunurdu. Qəssablar indi də bu ənənənin bərpa olunmasını istəyirlər. Həftənin bir günü olsa bazarlar çox qiymətdə fərq eləyər. Hər gün bazarda günlər çıxardır, belə deyək, Ağzəbədi bazarına. Bu quzunu 210 manata sata bilmir, düzdür. Aparır evinə, təzədən səhərçi gün çıxardı Beyləqan bazarına, oradan çıxardı Füzuli bazarına. İstədiyi qiymətə satır, biz də məcbur o qiyməti alırıq. Burada da bizim bugünkü gündə çörəyimiz yoxdur. Onu bazar günü eləsələr, hər yerdə, hər öz rayonunda satsa, o ətin qiyməti düşər 11 manata, 12 manata. Yer alırsan, almırsan, daralı git. Hesab etmirəm ki, qiymətin artması bazarların hər gün fəaliyyət göstərməsini və bazarların daha çox olması ilə bağlıdır. Əksinə, düşünürəm ki, bu amil rəqabəti daha da çoxaldır və bu qiymətin düşməsinə öz təsirini göstərə bilər. Bu, düşünürəm ki, əksinə gündəlik olmasa, bu daha da qiymətin artımına səbəb ola bilər. Çünki haradasa süni defisit yarana bilər. İqtisadçılar onu da bildirirlər ki, heyvan bazarlarının hər gün təşkil olunması həm tez-tez baş verən xeyir və şər məclisləri, həm də restoranların sayının artması ilə bağlıdır. Odur ki, heyvan bazarının həftədə bir dəfə təşkil olunması bu tələbatı ödəmək üçün yetərli olmaya bilər. Və sonda, martın 9-u və 10-unda ölkə ərazisində gözlənilən hava şəraiti açıqlanıb. Bu barədə Milli Hidrometeorologiya Xidməti məlumat yayıb. Bildirilib ki, bəzi ərazilərdə güclü külək əsəcək, yağış yağacaq. Martın 9-u və 10-unda yaxın 2 gün ərzində Bakıda və Abşeron yarımadasında buludlu hava şəraiti üstünlük təşkil edəcək. 9-u gün ərzində və 10-unda yağıntılı hava şəraiti müşahidə olunacaq. Yarımadanın bəzi yerlərində intensivləşəcəyi ehtimal olunur. Mülayim şimal-qərb küləyi əsəcək. Havanın maksimal temperaturu 7-9 dərəcə olacaq. Bölgələrdə də 9-u və 10-unda yağıntılı hava şəraiti davam edəcək. Dağlıq rayonlarda qar yağacaq. Ayrı-ayrı bölgələrdə yağıntıların intensivləşəcəyi ehtimal olunur. Havanın maksimal temperaturu Aran rayonlarında 9-14 dərəcəsi, dağlıq ərazilərdə isə 3 dərəcə şaxtadan 2 dərəcəlik isti olacaq. Beləcə buraxılışımızın sonuna gəldik, çatdıq. Siz isə bizi sosial şəbəkə hesablarımızdan izləməyə davam edin. Qaynar xəttimiz isə sizi maraqlandıran və narahat edən mövzularla bağlı daim aktivdir. Həmçinin ekranda gördüyünüz frekansları yığmaqla Azerspace peyki vasitəsilə bizi həm Avropa, həm də Asiyada izləmək mümkündür. Eyni zamanda Qabil yayımında Aztelekom, Baktelekom və Citynet-də 10-cu, Connectivity-də 2-ci, KTV-də Analog yayımında 12-ci, Rəqəmsal yayımında isə 22-ci kanalda. Ailə TV-də isə IP yayımında 8, Rəqəmsal yayımında 17-ci, Analog yayımında isə 31-ci kanalda bizə baxa bilərsiniz. Noktiva TV Plus'da da yayımlanır, odur ki, axtarış verməklə kanalımızı tapıb izləməyə davam edin. Növbəti buraxılışlarda görüşənə dək, sağ olun, gecəniz xeyir qalsın.